her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahredirem ki. Ben Azerbaycanlıyım. Müstəqillik bayramındı. Bugün senin Azerbaycan. Hoşbəxt, gülər məqamındı. Yoxdur tənin Azerbaycan. Bugün sərbəst bir ölkəsən. Qonşulardan sən öndəsən. Uğurlarına büyüyəksən. Saftır şənin Azerbaycan. Dünyaya səs salıb adın. Tarixinlə sən ucaldın. Dirəyindir hər övladın. Ucal mətin Azerbaycan. Əlindən gələni xalqına etdi. Ağ günə çıxarıb dünyadan getdi. Qoymadı desinlər yolunuz bitdi. Ulu bir sərkərdə, ulu bir öndər. Gəlişimlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid verin mən. Sən oldun dar gündə köməyə yetən. Ulu bir sərkərdə, ulu bir öndər. Uzatdın hər yerdə bayramımızı. Yazdın tarixlərə ad zamanımızı. Tanıttın dünyada varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsansın nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmə xatirələri. Ulu bir sərkərdə, ulu bir öndər. Dar günündə onun dağına çatdın. Üç rəngli bayrağımı zirvələrə uzatdın. Yurdumuzun üstündən vurdun qara körpəni. Məhv olmaqdan qorudun, xilas etdin ölkəni. Səhlənən ölkəmiz bir ustana oxşayır. Özün olmasan bilə əməllərin yaşayır.